Son günlər dini qurumlarla iş üzrə Dövlət Komitəsinin məhərrəmlik ayında evlərdə mərasimlərin keçirilməsinə qadağa qoyması heç də bir mənalı qarşılanmayıb. Bu və ya digər məsələlərə aydınlıq gətirmək üçün dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Səyavuş Heydərovla həm söhbət olduq. Müsahibimiz bildirdi ki, ötən vaxt ərzində araşdırmalar aparılıb, müzakirələr keçirilib. Qanunvericiliyə bir sıra əlavə və dəyişikliklər edilib. Bu edilmiş son dəyişikliklər və əlavələr əlbəttə ki, insanlarımızın dini etiqad azadlığının, təhlükəsizliyinin daha mükəmməl təmin edilməsi üçün atılmış bir addımdır. Məhrəmlik ayında keçiriləcək dini ayin və mərasimlərlə əlaqədar Qafqaz Müsəlmanları İdarəsinin artıq fətvası elan olunmuşdur. Bəli, və bütün də bu dini ayin və mərasimlər o fətvaya uyğun olaraq həyata keçirilməlidir. Qaldı sizin o sualınızla bağlı ki, evlərdə toplaşma. Bəli, bizə də belə məlumatlar daxil olur ki, bəzi belə fikirlər səslənilir ki, bəs necə olur? Sovet dövründə belə evlərdə toplaşmağa icazə verilirdi, ancaq hazırda buna icazə verilmir. Bilirsinizmi, ümumiyyətlə deyim ki, dini ayin və mərasimlərin həyata keçirilməsi üçün ən gözəl məkan məscidlərdir, ibadətgahlardır, ziyarətgahlardır. Sovet dövründə bildiyiniz kimi, bir sıra qadağalar var idi, məhdudiyyətlər var idi və cəmi ölkəmizdə 17 məscid fəaliyyət göstərirdi. Ona görə insanlar üçün o ibadətlərini, mərasimlərini həyata keçirmək üçün imkan və şərait yox idi və onlar gizli şəkildə evlərdə toplaşaraq bu tədbirləri keçirirdilər. Amma hazırda 2000-dən artıq ölkəmizdə məscid fəaliyyət göstərir və artıq insanların dini etiqad azadlığının təminatı üçün dinin və ayin və mərasimlərin həyata keçirilməsi üçün kifayət qədər əlverişli şərait mövcuddur. Ona görə belə bir imkan olduğu halda evlərdə toplaşmağa ehtiyac varmı? Səyavuş Heydərovun sözlərinə görə araşdırmaların təhlili göstərir ki, burada başqa məqsədlər güdülür. Bəzi kənardan idarə edilən maraqlı qüvvələr, şəxslər var ki, insanların dini duyğularını istismar etmək istəyirlər. Adətən o insanlar evlərdə toplaşır ki, onlar məscidlərə, ibadətgahlara getmirlər. Bunlar əsasən radikal dini təsirlərə məruz qalmış şəxslərdir ki, məscidlərdə istədiklərini edə, göstərə bilmirlər. Əlbəttə, biz daimi araşdırmalar aparırıq, bunun səbəblərini dəqiqləşdirməyə çalışırıq. Bəli, cəhdlər olubdur. Bu ildə biz monitorinqlər aparırıq və bunu davam etdirəcəyik, xüsusilə Məhərrəm ayında bu tədbirlər davam etdirəcəyik. Və biz güman edirik ki, insanlarımız, dindar bizim vətəndaşlarımız tərəfindən bu qanuna olmuş əlavə dəyişikliklərə hörmətlə yanaşılacaqdır. Bəli, əvvəllər evlərdə toplaşmağa, müəyyən deyək ki, yürüşlərə, müəyyən atributların deyək ki, istifadə olunmasına cəhdlər olubdur. Bizim araşdırmaların təhlili göstərir ki, burada başqa məqsəd güdülür. Burada bəzi kənardan idarə olunan qüvvələr, şəxslər vardır ki, onlar insanların dini duyğularını istismar etməyə cəhd göstərirlər. Adətən o insanlar evlərdə toplaşırlar ki, onlar məscidlərə getmirlər, ibadətgahlara getmirlər. Bunlar əsasən radikal dini təsirlərə məruz qalmış şəxslərdir ki, onlar orada istədiklərini edə bilmirlər, göstərə bilmirlər. Burada eyni zamanda xaricdə dini təhsil alanların bir qismi var ki, onlar da həmin təhsil aldığı ölkələrdə yad təsirlərə, ideoloji təsirlərə məruz qalıblar ki, bilgilərini, davranış xətlərini bunlar məscidlərdə həyata keçirə bilmirlər. Ona görə də onlar evlərdə toplaşaraq bax, həmin öz təbliğatlarını həyata keçirməyə çalışırlar. Ümumiyyətlə, burada bir məqama toxunum ki, ailə üzvlərinin bir ehsan sürfəsi arxasında toplaşmaqdan söhbət getmir. Evlərdə toplaşmaq dedikdə, müəyyən rayonların, qəsəbələrin, kəndlərin, deyək ki, sakinlərinin bir ünvana toplaşmasından gedir. Bu, artıq kütləvi tədbir kimi dəyərləndirilir. Xaricdə dini təhsil alan şəxslərin də dini ayin və mərasimlərin keçirilməsi qadağalı olunur. Bu da bir zərurətdən irəli gələrək bu, deyək ki, məhdudiyyətlər tətbiq olunmuşdur ki, bir daha demək istəyirəm, bunlar hamısı ümumilikdə ölkəmizdə dövlət-din münasibətlərini daha da möhkəmləndirmək,
mövcud tolerantlıq, multikultural mühitimizi daha da inkişaf etdirmək və dini zəmində sabitliyi daha da möhkəmləndirmək üçün tətbiq olunan addımlardır. Aşura günü insanların baş yarmasına, zəncirlə sinə döyməsinə, ümumiyyətlə qan tökülməsinə gəlincə, Səyavuş Heydərov bildirdi ki, araşdırmalar zamanı dəqiqləşdirməyə çalışırıq ki, insanları xurafata yönəldən elementlər nələrdir? Hazırda dünyamızda dini zəmində münaqişələr nəinki genişlənməkdə, dərinləşməkdədir və bunun səbəbləri də məlumdur. Burada biz iki istiqaməti görürük. İslam dininin siyasiləşdirilməsi, siyasi məqsədlər üçün bir alət kimi, vasitə kimi istifadə edilməsini biz artıq görürük və bunun da acı nəticələrini biz yaxın şərqdə artıq görməkdəyik. Digər bir istiqamət İslam dininin nüfuzdan savunması, yəni onun yayılmasından narazılıq keçirən müəyyən dairələr, müəyyən mərkəzlər var ki, onun nüfuzdan savunması üçün, bax belə deyək ki, bu xurafata meyilliyə çalışırlar. Yəni, bu, İslama aid olmayan, İslama aidiyyəti olmayan müəyyən formalar tətbiq eləməklə, bunlar məhz İslam dini nüfuzdan salmağa çalışırlar. Əgər İslam dinindən xəbəri varsa, Quran-ı Kərimi oxuyubsa, ümumiyyətlə, İslam elmindən xəbəri varsa, o adamlar bilirlər ki, bilməlidirlər ki, İslamda zəncir vurma, baş yarma yoxdur. Bilirsinizmi, Həzrət İmam Hüseynin şəhadət səlnaməsindən biz vətənpərvərliyimizin daha da güclənməsində biz ibrət dərsi kimi ondan istifadə eləməliyik. Səyavuş Eydərovun sözlərinə görə, ümumiyyətlə İslamda özünə xətər yetirmək, əzab vermək, baş yarmaq qadağandır. Əlbəttə, bu məqamda həmin gündə insanlarda müəyyən coşku yaranır. Bunun üçün də qan vermə aksiyaları keçirilir. Ona görə, o biz gənclərimizə, o zəncir vurmaq istəyən gənclərimizə tövsiyə edərdir ki, onlar özlərinə əzab verib İslama qarşı olmasınlar. Onlar qan vermək üçün müvafiq yerlərə müraciət edib qan versinlər. Ümumiyyətlə, o şəxslər də anlamalıdırlar ki, onlar nə üçün bunu edirlər? Bilirsinizmi, İslam başdan ayağa ilm mənbəyidir. Quran-ı Kərim ilm mənbəyidir. Mən onu eşidirəm. Müəyyən xarici vətəndaşlarla görüşlər zamanında biz o məlumatı onlardan alırıq ki, xarici ölkələrdə, xüsusilə də qərb ölkələrində bir çox alimlər var ki, məhz kəşflərini Quran-ı Kərimdən istifadə eləməklə edirlər. Bilirsinizmi, biz isə onun elmi tərəfini qoyub, xurafat tərəfinə meyilləməyə çalışırıq. Və bu insanlar anlamalıdırlar ki, onlar bu hərəkətlərinlə İslamın ziddinə gedirlər, İslamın nüfuzdan savunmasına gedirlər. Və təsəvvür edin, o mənzərəni gözümüzün qabağına gətirək. O zəncir vurma, baş vurma, bax o zəncir gözümüzün qabağına gələn zaman burada nə qədər fanatiklik, nə qədər burada radikallıq, nə qədər burada xurafat elementlərini biz görürük. Və o kənardan baxanlar da deyirlər, budur mu sizin diniviz? Bilirsinizmi, ona görə biz İslam dininin biz çox çalışırıq elmi tərəfindən, mənəvi tərəfindən istifadə edək. Vətənpərvərliyimizin, milli mənəvi dəyərlərimizin, Azərbaycançılığımızın təbliğində biz o amirdən istifadə eləməyə üstünlük verməliyik. Burada o məqamda var ki, bəli, ibadətgahlardan, ümumiyyətlə, meçidlərdən, kənarda, ictimai yerlərdə, dini atributlardan istifadə olunması, şüarların səsləndirilməsi, o da artıq yol verilməzdir, qanun ona icazə vermir. Bu əlavələr, dəyişikliklər olmuşdur. Biz bayrağımıza nəzər salaq. Dinimizi simvolizə edən rəngin biz bayrağımızda həkk olunmasını görürük. Yəni, yaxşı olmazdımı ki, o meçidlərimizdə elə öz bayrağımızı biz orada yerləşdirək, ondan istifadə edək və o digər, o deyək ki, o elementlərlə ki, hansı ki, bu aşura günündə istifadə olunur və onların bizə nə verdiyini biz düşünməliyik.
Qafqaz Müsəlmanları İdarəsi Qazilər Şurasının məhərrəmlik ayı ilə bağlı fətvasında bildirilir ki, Aşura mərasimləri mövcud qanunvericiliyə əsasən məscidlərdə, ibadət ocaqlarında və onlara aid ərazilərdə ictimai əsayiş qaydalarına riayət olunmaqla keçirilməlidir. Təziyyə məclislərində dindarlar tərəfindən Kərbala vaqiəsində İmam Hüseyn və onunla birlikdə şəhid olanlar yad edilməli, vətənimizin uğrunda canlarını qurban verən qəhrəman övladlarımızın əziz xatirəsi ehtiramla anılmalıdır. Əzadarlıq məclisləri keçirilən məkanlarda nizam-intizam gözlənilməlidir. Qurşağa dək soyunub zəncir, sinə vuraraq bədənə xəsarət yetirməklə qan çıxarmaq müqəddəs şəriətimizə uyğun deyil və ictimai qınağa səbəb olur. Əzadarlar özlərinə və digərlərinə xəsarət yetirməməli, başqalarını da belə hərəkətlərə təhrik etməməlidirlər. Azərbaycanda Aşura günü keçirməsi necə baxır? Əlo, əlo. Bəs Aşura günü bir yerlərini çapılmasına, qan çıxarması necə? Yox, yox, ona düz baxmıram. Bəs siz necə məsləhət görürsünüz ki, bu başqa cür olsun? Ya... Necə? İmam Hüseynin sinə vurur da, sinə vurur. Bax, belə sinə vurur ki, əssalam. Bəs məsləhət görərdinizmi ki, o qanı hansısa, yəni o qana ehtiyacı olan bir insanlara verirsiniz? Ay, sağ ol, hə. Ay, sağ ol. Get qanı ver. İnsanlara kimə ehtiyacı varsa, onu ver. O nə deməkdir ki, qılınc vururlar, nə bilin. Onun kim deyib ki, İmam Hüseyn deyib ki, vur mənə qılıncla, həmən günü. Ələ-ələ salam deyib bəyən bu sözü deməyib. Yox, o dindarların o vaxtdan adətinə dönübdür. Mən onun məsləhət görmürəm onlara ki, zəncir vurmaq məsələsi. O zəncir vurmaqla güya özünü göstərir ki, İmam Hüseynə bu vurğundur. İmam Hüseynin yasını saxlayır. Ancaq mən onun məsləhət görmürəm. O daha məsləhətdir ki, onun məsələn xəstə adamlara versə, o daha çox səvab qazanır. Əgər o dindarlar səvabı daha çox istəyirlər. Məsələn, o qanı xəstəxanalarda verib xəstə adamlar üçün istifadə olursa, o daha yaxşıdır. Aşura mərasimlərinin keçirilməyinə pis baxmıram, amma belə qan çıxarmaq haqqında yaxşı baxmıram. Yəni, onu xəstələrə, misal üçün, nəsə köməkli eləyə bilərlər, talasimiya xəstələrinə. Yəni, mən çox yaxşı baxıram. Yəni, çünki İmam Hüseyn İslam dini uğrunda şəhid olub, onu İslam dini uğrunda vuruşubdur. Yəni, mən ona yaxşı baxıram. Əsas da onun yolunda az da olsa onun məclisinə qonaq olmaq məncə düzgün olardı. Bəs bu aşura zamanı qan çıxartmaq məsələsinə necə baxırsınız? Ona mən yaxşı baxmıram. Yəni, o mənim fikrimcə düzgün hərəkət deyil. Yəni, düzgün olan bir şey deyil, məqsədə uyğun. Ona əsasən insanlar gedib qan vermə mərasimində iştirak edə bilər, qan verə bilər, ən azından xəstələrə kömək ola bilər. Hər an öz şəxsi işidir, lakin Qafqaz Müsəlmanları İdarəsi meçidlərdə onu icazə verir və meçidlərdə qan vermə aksiyaları keçirir. Yəni ki, dövlət qaydası ilə qan vermə məncə yaxşı olardı.